klassik musiqi bəstəkarı, dünya şöhrətli bəstəkar, fortepiano üçün çox sayılı əsərlərin müəllifi Frederic Chopin 1810-cu il martın 1-də Varşava yaxınlığında dünyaya gəlmişdi. Musiqiçi ailəsində dünyaya gələn Chopin musiqi öz əhatəsini alır və o 5 yaşında sadə əsərləri öyrənməyə başlayır. Onun müəllimi tanınmış Ivney olur və ona klassiklərin əsərini öyrədir. Chopin tez bir zamanda ali musiqi məktəbini bitirir. O təhsillərində bir çox əsərlər çalır. 1830-cu ildə Paris konsert salonlarında olan bu 21 yaşlı gəncin qeyri-adi istedadı bütün aləmə yayılır və tezliklə o, Avropada şöhrət qazanmış Liszt Berlioz Berlini ilə bir sırada çəkilir. Taleyin Acioni ilə 21 yaşlı Chopin öz doğma vətənindən ayrılsa da vətəninin həsrəti ilə yaşayır və yaradıcılığında da o bu hissləri ifa edir. Chopin yaradıcılığında ümumiyyətlə bir musiqi alətinə fortepianoya həsr etmiş bir bəstəkardır. Onu fortepianonun şairi adlandırırlar. Mazurkaları, prelüdləri, sonataları, etüdləri, nokturnları, piyesləri, skersoları, ekspromtları vardır. Paris 1848-ci ildə Chopin artıq Avropada şöhrət qazanmış bir bəstəkar idi. Onun pərəstişkarları saysız hesabsız idi. Ancaq ağır vərəm xəstəliyi onu öz yaradıcılığına son qoyur və 1849-cu ildə Parisdə vəfat edir. Vəsiyyətinə görə isə Polşaya aparılır. Nokturn ümumiyyətlə 19-cu əsrdən bu yana yayılmış lirik, xəyalpərəst bir xarakterli piyesdir. Nokturn bir melodik melodiya üzərində qurulmuş instrumental bir piyesdir. Chopin'in 21 belə piyesləri vardır. Chopin'in nokturnları romantikanın ən məşhurudur. Nokturn nömrə 20 cismol. Bu əsər 1830-cu ildə yazılıb. Əsəri böyük bacı Ludwika Chopin'ə həsr etmişdir. Əsər bəstəkarın ölümündən 26 il sonra nəşr olunub. Əsərin tempi lento con gran espressino adlanır, yəni asta olduqca yavaş tempindədir. Tonallığı do diyez minor tonallığındadır. 4 işarəsi var: fa diyez, do diyez, sol diyez, re diyez. Birinci sındırılmış akortlarla başlayır. Sonra bir melodik ifadan sonra A hissəsi çalınır. Sonra əsər bitir.